Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan səfirliyi Fransa hökumətinə çağırış edib. Bu barədə Azərbaycan Respublikasının Fransadakı səfirliyi məlumat yayıb. Çağırışda deyilir, Azərbaycan Fransanı 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş 4000 Azərbaycanlının taliyini araşdırmaq üçün Ermənistana kömək etməyə dəvət edir. Çağırışda həmçinin Azərbaycan ərazilərinin Ermənistan tərəfində minalanması məsələsinə də toxunulub və bunun iki ölkə arasında sülhün bərpa olması və Azərbaycanlı məcburi köçkünlərin geri qayıtmaları üçün əngəl olduğu vurğulanıb. Fransa tərəfi minalanmış ərazilərin xəritələrini Ermənistandan tələb etməyə dəvət edilib. Açıqlamada Kəlbəcər rayonunun Başılbel kəndində Ermənistan ordusu tərəfindən 1993-cü ilin aprel ayında törədilmiş cinayətlər və bunun nəticəsində qətlə yetirilən Azərbaycan vətəndaşlarının sayı haqda ətraflı məlumat verilib və bu cinayətlərə beynəlxalq hüquqi qiymətin verilməsinin vacibliyi göstərilib. Bu məsələdə də Azərbaycanın Fransanın yaxından iştirakına ümid bəslədiyi bildirilib. Çağırışda həmçinin Azərbaycan Fransanı Azərbaycan vətəndaşlarına qarşı törədilmiş müharibə cinayətlərini, həmçinin bəşəriyyətə qarşı törədilmiş cinayətlərə dair həqiqətlərin bərpa olunmasına yardımcı olmağa çağırıb. Ermənistana səfər etdikdən sonra Rusiya Xarici İşlər Naziri Sergey Lavrov mayın 10-11 tarixində Azərbaycana səfər edəcək. Səfər çərçivəsində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşlər planlaşdırılır. Ermənistanın baş nazir vəzifələrini icra edən Nikol Paşinyan 2-ci Qarabağ müharibəsini öz hakimiyyətinin ən böyük problemi adlandırıb. Parlamentdə çıxış edərkən Paşinyan deyib ki, hakimiyyətə gəldiyi müddətdə müharibə ilə bağlı geri dönmək artıq mümkün deyildi. Paşinyan deyib ki, müharibədən sonra o dəfələrlə 2018-ci ilin aprelinə qayıdıb və bütün fəaliyyətini düşünüb. O deyib ki, fəaliyyətini olduğu kimi təkrarlamazdı, amma həmin dövrdə Qarabağ münaqişəsi ilə bağlı geri dönüş nöqtəsi artıq keçilmişdi. Paşinyan daha sonra türklərlə olan düşmənçiliyə də toxunub. O deyib ki, türklərlə düşmənçilik idarə olunan olmalıdır. Stat, biz uşaqlara dinç, sabit bölgə saxlamalıyıq və düşmənçilik idarə olunan olmalıdır. Əks təqdirdə, təkcə Ermənistan üçün deyil, bütün bölgə üçün fəlakətlə üzləşmək olar. Görünür, o, son müharibədən artıq yavaş-yavaş nəticə çıxartmağa başlayıb. Türkiyə 5-ci nəsil döyüş təyyarələri istehsal edəcək. Anadolu Agentliyinin verdiyi məlumata görə, Türkiyədə milli döyüş təyyarəsinin istehsalı 2030-cu ildə planlaşdırılıb. Agentliyin verdiyi məlumata görə, bu sahədə Aselsan şirkətinin imkanlarından istifadə olunacaq. Artıq Türkiyənin TUSAS şirkəti və Aselsan arasında bununla bağlı anlaşmanın imzalanma prosesi də gedir. Məlumata görə, Türkiyənin TUSAS şirkəti milli döyüş təyyarəsinin istehsal etmək istiqamətində fəaliyyətini artıq genişləndirib. Bunun üçün təyyarənin ehtiyat hissələrini və mühüm avadanlıqlarının istehsalı ilə məşğul olan qurumlarla əməkdaşlıq ediləcək. Beləliklə, Türkiyə tam elektron sistemlərlə təchiz olunacaq 5-ci nəsil hərbi döyüş təyyarəsi hazırlayan ölkələr sırasında yer alacaq. Azərbaycanda son sutka ərzində koronavirusa yoluxanların sayı kəskin azaldı. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, son sutka ərzində koronavirus infeksiyasına 371 yeni yoluxma faktı qeydə alınıb, 892 nəfər isə müalicə olunaraq evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 18 nəfər isə vəfat edib. İndiyədək ölkədə ümumilikdə 327087 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 307011 nəfər müalicə olunaraq sağalıb, 4698 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 15378 nəfərdir. Bu arada bugündən etibarən bütün ölkə üzrə yaşı 18-dən yuxarı olan vətəndaşların vaksinasiyasına start verilib.
Səhiyyə Nazirinin vəzifələrini icra edən Temur Musayev deyib ki, hər bir vətəndaşı vaksin olmağa çağırıram. Onun sözlərinə görə cəmiyyət məsuliyyətlilik prinsipinə uyğun olaraq hamılıqla vaksinasiyaya qatılmalıdır. Rusiyanın Omsk vilayətinin səhiyyə naziri ova gedərkən itkin düşüb. Necə deyərlər, nazir az qala ova gedərkən ovlanacaqmış. Belə ki, o, Bolşakovski rayonu Paspilova kəndi yaxınlığında ovçuluq bazasının meşə masivinə getdiyi zaman itkin düşüb. Nazir 3 gündən sonra Baslı kəndi ərazisindəki insanların qarşısına çıxıb. Məlumata görə, səhiyyə naziri Aleksandr Murakovskinin vəziyyəti yaxşıdır. O, müayinə olunmaq üçün xəstəxanaya aparılıb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Lakin gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacaq. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-11, gündüz 15-18 dərəcə isti olacaq. Bakıda gecə 9-11, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütundan 763 mm civə sütununa dəkinəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Rayonlarda da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-11, gündüz 20-25 dərəcə isti olacaq. Dağlarda isə gecə 0-5 dərəcə, gündüz 7-12 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.